Ölkəmizdə səfərdə olan Türkiye'nin baş prokuroru Bəkir Şahin'in rəhbərliyi etdiyi nümayəndə heyəti Şuşaya səfər edib. Səfər iştirakçıları Cıdır düzü, yuxarı və aşağı Gövhərağa məscidləri, qala divarları, Gəncə qapısı və bir sıra tarixi mədəni abidələri ziyaret edib. Vandalizmin ağır nəticələrini təəssüf hissi ilə müşahidə edib, mədəniyyət paytaxtımızda görülmüş bərpa quruculuq işləri ilə yaxından tanış olublar.